Lənkəran şəhərində sərnişin daşıyan avtobus aşıb. Şəhər sakinlərinin Kanal 13-ə verdiyi məlumata görə qəzaya səbəb yolun bərbad olması və avtobusun həddindən artıq köhnə olması olub. Qəza nəticəsində 9 nəfər şəxsin ağır yaralandığı barədə məlumatlar yayılıb. Gör, bu da bizim yolumuz. Avtobusun hal-hazırda arxada-arxaya qaxıldığı yer. Podiumu keçə bilmədiyi üçün, yolun bərbad gündə olduğu üçün, avtobus çıxa bilmədiyi üçün.